2006-cı ildə mən Gəncə şəhərində iki evladımın yaşayış şəraitini yaxşılaşdırmaq məqsədi ilə, yəni oğlumun 31 mart soyqırım günü doğulmasını dərk etmişdim. Çünki artıq ona bir anlıq izah edə bilirdim ki, valla sən soyqırım günü doğulmuşsan və bunun üçün də elə kirayişin olaraq əziyyətlə, zulümlə əlləşməli olacaq. Həm də qızım 18 oktyabr dövlət müstəqilliyi günü doğulduğu üçün elə doğulduğu gündən ta bu günə kimi icra hakimiyyəti orqanlarına, bələdiyə müraciət etməkdən artıq yorulmuşam. Prezidentə, baş nazirə ki, mənə heç olmasa bir sot torpaq verin, evladıma ağız dolu müstəqillikdən danışın. Təəssüf ki, nəinki torpaq, heç müraciətimə cavab verən nə prezident aparatından, nə prezident, nə baş nazir, nə də adiyyatı olaraq Gəncə şəhər icra hakimiyyəti heç bir nə cavab verir, nə köməkli eləyir, nə bir sot torpaq vermirlər ki, palatka qurub aləmlə heç olmasa azadlıq deyə dövlət müstəqilliyindən ağız dolu danışam və yaxud bir yataqxana belə verməyə istəmirlər. Nəsə, bu nöqteyi nəzərindən mən ümidimi bağladım ki, bəlkə erməni qəbristanlığı deyiləcək bir yerdə ermənilərə aid olan qəbristanlıqda hamı tikir, mən də tikim. Heç olmasa səhərsi gün evladıma deyərəm ki, ən azından valla bu bizim düşmanımızın üzərində qaldırdığımız mülkümüzdür, ayağımızın altındadır düşman. Qəbirdə olsa belə, yəni orada da imkan vermədilər. Şəhər icra hakimiyyəti və o cümlədən ərazi üzrə polis rəisi və onun həvadarları demək olar ki, mənim orada tikmək istədiyim evlə bağlı daşımı, töhtürdüyüm torpağı tamam darmadağın elətdirdilər. Ümidlərimi tamam puça gətirib, artıq son qoydum ki, dedim gedim özümə bir gün ağlayım. Çünki öz-öz düyümdə artıq peşmançılıqla rastlaşmışdım ki, hayf, Erməniyə güllə atmışam. Hayf, azadlıq deyə meydanlarda hərəkətdə yürümüşəm. Hayf, müstəqillik arzusunda yaşamışam. Daima problemli, əziyyət çəkən, vətəndaşların hüquqlarının müdafiəsinə qalxmışam. Korrupsiyadan uzaq, zülümdən uzaq, insanlara xidmət göstərməkdən yararlanmaqla bir jurnalist kimi, bir yazıcı, şair kimi hər bir zaman onların dadına, köməyinə çatmaz. Hər birisi 4 sotdan olan 16 sot torpağa 3000 ABŞ dolları verdim və fikirləşdim ki, həm qardaşlarımı, həm özüm bir araya gələrəm mülk olaraq, bir-birimizə simsar və yaxud bir-birimizə kömək olaraq, arx olaraq. Amma özüm üçün uzatmaq istədiyim evə 3000 kubik töhtürdüm, 5 kamat çaytaş töhtürdüm, 1 metr kürsü qazdırdım, him töhtürdüm və bunun üçün də ustalara Afiq adlı ustaya, Halay adlı ustaya, Mətləb adlı ustaya 500 ABŞ dolları verdim ki, mənim üçün ev uzatsınlar, mülküm olsun, mən də evladıma öz mülkümdə kirayə vermədən azad yaşadım. Amma 3000 ABŞ dolları isə Vladim Həsənov deyiləcək bir şəxsə, əslən Göyçədən olan və atası Muskant Maksim deyiləcək bir şəxs və yəni bunlara verdim. Bunlar
Göyçədən gələndə demək olar ki, erməni bunlarından, malından, mülkündən heç bir şey qoymamışdı. Adi, heç də ara gəzən siqanlardan fərqli bir şəkildə gəlməmişdilər. Bunlar bir cırıq papuşda, cırıq çarxda gəlmişdilər. Heç bir ayaqları, əyinləri, başları tamam pis gündə idi. Əmbə, təəssüflər olsun ki, nəticədə bu adamlar ki var, bu günləri hər birisinin erməni ilə sadəcə o Gəncədə dəyişdikləri bir ev, köhnə köçük erməninin bir evi ilə dəyişmişdilər. Əmbə, Vladimir qardaşı Eldəniz, yəni baxmayaraq ki, torpağı erməni işğalındaydı, hərbiçi olmalı idi, nədənsə bu şəxs gəldi, oldu yol polisi. Və bir müddətdən sonra Vladimir və atası Maksimin qeyri-qanuni sənədlərlə, saxta sənədlərlə düzəldib mənimsədikləri torpaqları sataraq artıq özləri üçün yaxşı güzaran yaratmağa başladılar və bu məqsəddə də onlardan ziyan çəkənlərdən biri kimi də mənim də başıma belə bir iş gəldi. İşin əsas məsələ mahiyyəti torpaq şöbəsinin o zaman üçün torpaq şöbəsindən İlqar müəllim və əlavə olaraq Gəncə torpaq şöbəsinin müdürü gəldi və bildirdi ki, torpaqlar heç paylanışa getməyib. Mən bu məqsədlə sənət, yəni bu adamlardan ki, mənim sənətimi tələb elədikdə, ya mənim sənətimi ver, ya pulumu ver dedikdə, bunlar mənə hədə, qorxu, şantaj gəldilər ki, bəs deməzsənmi ki, nə pul verəcək? Qərib Həsənov bizim yaxınlarımızdandır. Biz nə desək, o olacaqdır. Elə eləmə, başını ağırdım. Mən məcbur qalıb şikayət ünvanladım. Gəncə şəhər Kəpəz bölməsində o zaman Nazim Dadaşov deyilən şəxs və onun mavinlə müraciətimi ünvanladım və bir müddətdən sonra bir 10 gün axtarışdan sonra Vladimir Həsənovu tapıb gətirdilər və nəticədə onu Gəncə şəhər baş polis idarəsinə Qərib Həsənovun və Çoban müəllimin yanına gətirdikdə artıq aydınlaşdırıldı ki, həqiqətən bunlar sadəcə o ikisi də göyçəli də əmbə heç bir yaxınlıqları və yaxud da qohumluqları çatışmır, sadəcə suyu istifadə edib, addan istifadə edilmiş. Arasından 10 dəqiqə, 15 dəqiqə keçmədi ki, Qərib Həsənov xüsusi tapşırıq verərək Nofər adlı müəllimə və baş müstəntiq İlham adlı müəllimə xüsusi göstəriş verdi. Nazim Məmmədov adlı müstəntiq bizim işə baxdı, Vladimir Həsənova müvəqqəti saxlamaq üçün həbs verildi. Artıq 5 günlə 10 gün arası həbs müddətində Vladimir Həsənovun bacısı Nailə adlı şəxs mənə başladı hədələr, şantajlar gəlməyə. Vladimir atası Maksim və anası Asiyadır, nəsə həmən hər ikisi məni evimdən, maşından götürdülər və məni özlərinin köhnə ermənidən dəyişdikləri evə aparıb orada hədə qorxu, şantaj gəldilər və mənə bildirdilər ki, şəhər balaca şəhərdir, sənin başına oyna çarıq, səni şərlətdirərik, tuturarıq. Bacısı da eyni ilə dedi, üzümü başımı cıraram, 52 min dənə sənin üzərinə şər böhtən ataram, get ərzəni götür, puldan da əlin üz. Mən artıq fikirləşdim ki, mən elə bir yerdə dayanmışam ki, artıq bunların şantajından, hədələrindən tamam üz-üzə gəlmişdim. Və müstəntiq Nazim Məmmədov köməkliyi ilə mən artıq aradan bir müddət sonra evə getdim. Kəpəz rayon polis idarəsinin rəis mavini
Oqtay Mərdanov adlı şəxs bizi mənimlə söhbət etdi və bildirdi ki, heç də mən də görsəliyəm, mən buna baxmayaraq bunların şikayətini geri götürsən, əks halda bunlar sənə heç nə verməyəcək. Çünki üzlərinə baxan kimi bir hüquqi şəxs olaraq artıq görürdü ki, bunlar mənim haqqımı yeməkdən başqa heç bir şey etmək istəmir.